İşğal olunan Füzuli şəhərində iki əks qütblü Füzulidən bəhs edir. Hər kəs hekayə 1993-cü ildə reportör Vahid Naxşın kamerasına həkk olunaraq qaytarılan torpaq sənədli filmi ilə 2022-ci ildə rejissor Vahid Mustafayevin dramaturji xətti ilə təqdim olunur. Yəni Vahid Mustafayev çəkdiyi real kadrlardakı məkanları 2022-ci ildə yenidən filmində müqayisəli şəkildə istifadə edərək 1993-cü il avqustun 22-də olan vəziyyəti tam aydınlığı ilə nümayiş etdirir. İndi mən səhnəyə filmin müəllifi Vahid Mustafayevi dəvət edirəm. Vahidan, buyurun. Hörmətli qonaqlar, xanımlar və cənablar, təşəkkür edirəm ki, gəlmişsiniz, ayaqlarınız var olsun. Ümidvaram ki, bu günlərim birlikdə bu tragediyanı bir yerdə baxıb görəcəyik və ondan sonra da müzakirə edəcəyik. Burada mən çoxlu hərbçiləri görürəm, mənim dostlarım, cəbhə yoldaşlarım. İnşallah onlar da imkan olacaq ki, onlar da ürək sözlərini sizinlər. Filmin əsas leitmotivi ondan ibarətdir ki, hətta balaca bir ovuc boyda torpaq da bizim əlimizdə olsa, mütləq şəkildə nə vaxtsa biz böyük torpağı əldə edə biləcəyik. Mən sizin hamınıza təşəkkür edirəm, deməyə çox istəmirəm, heç nə ona görə ki, mənə dediklərini filmdə görəcəyiz. Balaca hamınıza çox sağ olun. Çox sağ olun. Filmin əsas Mühtəşəmdir, bir cümləyə deyirəm. Və zənnimcə beynəlxalq film festivallarında Azərbaycana və Azərbaycanlılara qarşı törədilən vəhşilikləri göstərən son dövrlərin yeganə filmidir. Film barədə öz fikirlərini demək üçün səhnəyə professor
milletvekili Rafael Hüseynov'u dəvət edirəm. Və mən özüm üçün bugün yeni kəşflər etdim. Bilirsiniz, bugün bu zalda əyləşən insanların bir çoxunun gözlərində kədər, gözyaşları var. Bilirsiniz, bu kədəri gözyaşları bizim xalqımız bir daha yaşamamaq üçün, bizim şanlı ordumuz, Ali Başkomandanımızın rəhbərliyi altında, möhtərəm Prezidentimiz İlham Əliyev cənablarının rəhbərliyi altında erməni işğalçılarını Azərbaycan torbalarından qovub azad etdi. Və mən buna görə həm Ali Başkomandanımıza, həm Müzəffər ordumuza, rəşadət ordumuza dərin təşəkkürünü bildirmək istəyirəm. Və onların qarşısında başlayıram. Mən Azərbaycan torpağını azad edən bütün şəhidlərin ruhları qarşısında baş əyirəm. Mən qanlarını, canlarını bu torpaqların azadlıqlarında qoyub, öz şəhidlərini qurban verib, bütün qazilərin qarşısında, bütün müharibə iştirakçılarının qarşısında baş əyirəm. Bilirsiniz, mən bunu bugün çıxışımdan öncə mütləq deməliydim. Çünki bütün hər şeyin başında, yəni bütün bu hadisələrin başında bax bu insanlar durur. Bu böyük insanlar durur. Mən bu film haqqında danışmaq istəyirəm. Bilirsiniz, çox məşhur İtaliya rejissoru Gilberto Pontecorvo deyirdi ki, əgər insanın qəlbində, rejissorun qəlbində vətən eşqi varsa,